Hal-hazırda atası hardadır? Hı? Atası hardadır? Ay, Tarzan kişi neyinisən? Necə neyinim? Mən evimə girmə. Tarzan kişi neyinisən? Evdə uğurlu o eləyir. Sən Tarzan kişi neyinisən sən? Ağzım mərfətlə danış. Mərfətlə danış dedim. Mərfətlə dedim danış. Tərbiyəsiz. Polis gəl Tarzan aparacaq. Mərfətlə danış. Mərfətdən hörmətli bizim üstümüzə göndərmişdiniz yalanla. Siz ondan sonra sizi gizlətmişdilər. Niyə gizlətmişdi sənə? Evinə usta adı ilə çağırdığı qonşusu bir neçə saatin içində mənzilindən 100 min manat oğurlayaraq yoxa çıxdı. Hər halda ilkin xəbərə müraciət edən şikayətçi Ramella Cəfərova belə iddia edir. Qaydaq lap əvvələ. Təxminən 2 il bundan öncə, daha dəqiqliyi ilə desəm, 2022-ci il noyabrın 23-də evində təmir işləri aparmaq üçün usta axtarışında olduğunu deyən Ramella xanım, xeyri özgəyə yox, elə qapı bir qonşuma verim prinsipi ilə qonşusu Tarzan kişiyə təklif edir ki, evində usta kimi işləsin. Bu təklifdən çox keçmir ki, Tarzan usta evdə öhdəliyinə götürdüyü təmir işlərinə başlayır. Müsahibim deyir, usta evimizə gələn ilk gündən hər şey qaydasında olub. Yəni, ilk 3 gün heç bir problem yaşanmayıb. Vaxtı-vaxtında işinə gəlib gedən ustanın ev sahibindən günlərdir əmək haqqı istəməməsi Ramella Cəfərovada biraz şübhələr yaradıb. Növbəti gün, yəni təmir işlərinin 4-cü günündə ev sahibəsi ustaya bütün ailə üzvləri ilə birlikdə axşam ad günü şənliyinə gedəcəyini deyir. Ustanın işini bitirdiyi halda yubanması müsahibimin ötən gündən yaranan şübhələrini daha da qətiləşdirir. Bir sözlə, nə olursa bundan sonra olur. Artıq hava qaralmışdı, 6-ya bir neçə dəqiqə qalmış. Mən artıq qapını bağlayıb çıxanda, dedi ki, mənə pul verərsiniz biraz. Dedim ki, zəhmət haqqı kim, biraz pul versən. Dedim, usta, mən artıq qapını bağlayıram, pul qaldı otaqda. Bir-iki dəqiqə əvvəl desəydiniz, sizin pulunuzu verərdim də. Bir də qapını açıb, içəri daxil olub, pul vermək istəmirəm. Yəni, girmək istəyir, artıq qapını bağlayıram. Sabah səhər-səhər gələrsiniz, pulunuzu verərəm. Onlar dedi ki, bəli, əlbət ki, onlar sabah verərsiniz. Və biz hamımız qonaqlığa gedirik və restorana gedirik. Restoran da saat 6-dan 11-ə qədər, hamı belə bilir ki, 11-ə qədər bitir də. Demək, 11-ə 15 dəqiqə, mən də o şübhə olduğum üçün, mən orada artıq tez qayıtmışdım. 11-ə qalmış, 15 dəqiqə gəldi ki, artıq girir, bütün ev talan olubdu. Toplum harisa mənə 100 mindən çox zərər vurubdu bu insan. Ad günündən qayıdan zaman talan edilmiş evi ilə qarşılaşan müsahibim çaşbaş vəziyyətdə olduğunu və 28 ildə yaşadığı evində bir dəfə belə olsun oğurluq hadisəsi ilə qarşılaşmadığını deyir. Ailəni sarsıdan əsas səbəb isə oğurlanan məbləği nəvəsinin əməliyyatı üçün toplamasıdır. Hadisə baş verən ərəfədə nəvəsinin əməliyyatına hazırlaşan Ramella xanımın da, ailənin də bütün ümidləri puç olur. Çarəsiz qalan Ramella xanım oğurluğun baş verdiyi gündən Tarzan Hümbətovun da ərşə çəkildiyini deyir. Odur ki, müsahibim əlində çıraq, Allahın verdiyi hər gün evində çalışan ustanı axtarmaqla məşğuldu. Hümbətova Tarzan, demək, 2 ildir də, artıq 3 ildir, 3 il müddətinə bu adam güya ki, yoxdur, itkin düşüb və hələ də tapılmır. Pulu uğradığı gündən qaçıb gedib bilmirəm və hansı cəhənnəmdədir. Gözüm yolda qalır ki, başı batmış, nə vaxt gəlin mənim 100 min manatımı qaytaracaq və nəvəmin gözümüzün yaşı quruyacaq, nəvəmi əməliyyata aparacaq. Digər tərəfdən müsahibimdə şübhə yaradan başqa məqamlar da var. Ustanın hadisədən xeyli keçməsinə baxmayaraq evdəki iş ləvazimatlarını hələ də gəlib götürməməsi və gördüyü işin haqqını tələb etməməsi ailənin bütün nəzərlərini şübhəli kimi onun üzərinə çəkir. Yox, əgər düz adam idisə, gəlib əşyalarını götürərdi. Unudub getdiyi əşyanı gəlib götürəydi. Pulunu işlədi, pulu gəlib götürəydi. Pulum yoxa çıxan kimi o yoxa çıxdı. Pulum yoxa çıxan, necə oldu pulum yoxa çıxan kimi bu insan da yoxa çıxdı. Və unudub getdiyi əşyaları geri gəlib götürmədi. Axşam məndən pul istəyən insan necə gəlib işlədiyi işinə, əmək haqqısını almadı. Bayaqdan qonşum deyə evində işləyən ustanın adını çəkən Ramella xanımdan qonşusunun hansı evdə yaşadığını soruşduq. Oranın yolunu artıq göz yumlu gedib tapıram, amma nə fayda deyən müsahibimə bir də bizimlə həmin qapıya üst tutmağı təklif etdik. 3 ildir bu qapıya gəlirəm və 3 ildir mən bu qapıda göz yaş dökürəm, heç bir mənası nəticəsi yoxdur və hər kəs bilir. Açın, ayır yazı qapını. Qapını üzümüzə açan Tarzan kişinin oğlu olduğunu deyən bu şəxs özünü təqdim etməsə də suallarımızı cavablamağa elə təzəcə hazırlaşırdı ki, tərəflər arasında yaranan fikir ayrılığı mübahisəyə səbəb oldu. Mənim üçün də daşım küçənin ortasında qalır. Niyə?
Necə, necə niyə? Sən kimi adamın işini niyə gəlib görməlidir? Necə adam kimi? Necə adam kimi? Sonra deyəcə mənim işimi gör. Kimi şəhərləmiş? Hal-hazırda atası hardadır? Atası hardadır? Tarzan kişi neyinisən? Necə neyinim? Mən evimə gəlmək. Evdə uğurlu o eləyir. Tarzan kişi neyinisən sən? Ağzı mərfətlə danış. Mərfətlə danış dedim. Mərfətlə dedim danış. Tərbiyəsiz. Polis gəl Tarzanı aparacaq. Mərfətlə danış. Hər iki tərəf yaranan vəziyyətdə özünü haqlı gördüyündən başlanan bu mübahisə saatlarla davam edənə oxşuyurdu. Odur ki, çox yubanmadan məsələ ilə bağlı Daxili İşlər Nazirliyi ilə əlaqə saxladıq. Nazirliyin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev bildirdi ki, Sabunçu rayon polis idarəsində müraciət əsasında cinayət işi başlanılıb. Vətəndaşın evindən pul vəsaitinin oğurlanması ilə bağlı müraciət əsasında Sabunçu rayon polis idarəsində cinayət işi başlanılıb. Hazırda istintaq araşdırmaları davam etdirilir. Ənənəmizə sadiq qalaraq hər iki tərəfi dinləyib, hər iki tərəfə söz haqqı verdik. Kimin haqlı, kimin haqsız olacağı isə müvafiq qurum tərəfindən veriləcək qərardan sonra aydın olacaq.